Laçın rayonunun şərq hissəsində Sarababa yüksəkliklinin şimal-qərb istiqamətində qanunsuz erməni silahlı dəstələrinin basdırdığı piyada əleyhinə mina sahəsi aşkar edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Xəbərə görə, Azərbaycan ordusunun mühəndis qoşunlarının bölmələri tərəfindən ərazinin kəşf aparılıb. Aşkar edilmiş minalar xüsusi hazırlıq keçmiş istehkam qrupu tərəfindən zərərsizləşdirilib. Avqustun 15-də bir gün ərzində minalanmış sahədən ümumilikdə 991 ədəd piyada əleyhinə mina çıxarılaraq daşınıb və təhlükəsizlik qaydalarına riayət olunmaqla utilizasiya edilib. Müdafiə Nazirliyi xüsusi olaraq qeyd edib ki, bu istiqamətdə aşkar edilən minaların hamısı Vətən müharibəsindən sonra 2021-ci ildə Ermənistanda istehsal olunub.